May ayının 20'sinde Ayhan'la geldi, inəkləri ötürdü, yotdu bir yamaza. Digər yamaçlarında çaşır axtaracaq. Ayhan deyib, həyatımın ilk çaşırı ilə buluşmaq istəyirəm. Ayhan, qarşıdakı çatı görürsən. İldırım düşüb ora nə vaxtsa. Bir neçə tuneldir, dərindir. 7-8 metr bir dəfə. Heyvanlarımız da tökülüb ora. Deyilənə görə oranı ildırım vurub, daşlar da çatdı. Aşağı tərəfi dəriyə qədər gəlir. 150 kvadrat metr bir sahə əhatə eləyir. O taydan geçsəydik, o tunelə yenərdik. Qaldı gələn verilişlərimizə. Bu dərə Qotur suyun dərəsidir. Biz suyu çəkmişik Kazım dəhnəsindən. Bizim çeşmənin dərəsidir. Axıb gəlir, qara çeşmənin altından toplana Navışdan gəlib gedir, Qotur suyun dərəsi olur. Bir də şəlaləli çeşməmiz vardı, 3 astana. Oradan tökülür, yodlu bromlu su qoşulur ona, rəngi dəyişir, qızarır, gedib Gilan çayına qoşulur. Bu yamaçlarda babam çox çaşır yığıb, deyirdi. Getdim inəkləri ötürdüm, qaydanda da çatın qarşısından ildırım düşən yerə çat deyirlər, car deyirlər. Bir dəstə, bir qucaq yığdım, gəldim. O tayda da yaxşı çaşır olur. O tay yamaçlarda çox gəvən çəkmişik. Yayda ora, qışda deyəcəkdim. Güneydi, qarı tez əriyir. Bizə gəlib oradan gəvən çıxadırdıq. Dükanların yandırıb, aparırdıq inəklərə verməyə. Bu yamaçda o qədər yoxdur, o bir tərəf doludur, sel olur. Çağır ilk çaşırı. Çaşır, gəl. Gəlmədi. Bir dənə də sinikəşiyə sonra gedək. Al. Öz silahımı sənə veririm. Ayağla bas, yatsın yerə. Kəsdin. Götürdün. Çox dikkanlar var. Ehtiyatla. Bıçaq iti olmalıdır, kəsdim. Çox da itiliyi yoxdur. Dəstəyi biraz uzun olsa daha yaxşıdır ki, dükandan uzaq olur. Sneakers'dir. Yerli Sneakers. 90-cı illərdə belə bir reklam var idi. Sneakers, batonчики с молочного шоколада. Это лучший способ, чтобы утолить голод. Sneakers deyir. Soya bilmişəm. Batonçiki, südlü şokolad və arraxis nədir? Fındıqla qarışıq. Батончик с молочного шоколада и жареный арахис. Это лучший способ утолить голод. Yadıma düşdü. Qartdaşmayıblar, bu yamaçdaşlar yumuşaqdır. Və tikanları niyə qırmadı? Birazcık. Elə şey olmaz ki, bıçaq olan yerdə. Niyə əllə? Sinən olan yerdə kürəyini gülləyə vermə. Oğul, al bıçaqla, davam elə. Sürtmə üstü. Sütlüdür, paltardan getməyəcək. Əgər paltarı gözdən çıxartmasanızsa, o var. Çox uca tərəf getmə, orası onsuz yeməli olmur. Oradan bir dənə qırınç zərbəsi ilə kəsirsən. O tərəf yaxşı inkişaf eləməyib. Ot yoxdur, biz çaşır axtarırıq. May ayın 23-ü. İndi çaşır əlindən tərpəşmək olmamalıydı. Həmişə çaşıra gələndə birinci o taydan yenib dəriyə, dərədən çıxırdım. Bu yamacından çaşır axtara gedirdim. Ayhan, diqqətlə bax, aşağıdakı cəviz ağacına oxşuyur. Sonradan düşür, bunu qarğa qəzələ gətiribdir. Yaxınlarda Navışda cəviz ağaçları var. Oradan gətirib atar burada. Daşa düşüb sınsın, için yesin, sınmaz, göyərər.
İnternet burada yaxşı deyil, bir video yüklədik bundan əvvəl. Hələ bunu yoxlamayacağım. İnternet getmir, telefonda onu yükləməyə çalışır, enerji bitir. Bu Yamaza aləm şah yurdu deyirlər. Şahların diyarıdır. Konusu oxşayan zirvəyə çıxıb, onun arxasına daşıb çaşır axtara bilərik. Hələ bir dənəsini də tapmamışıq. Birincini kim tapsa, bugünkü çaşır səfəri onun adı ilə bağlı olacaq. Adı necə oldu? Aləm şah. Aləm şah da, aləmdir, şahı da arxasına əkləyirsən, olur aləm şah. Elə bir adam da, Şah İsmail Xətainin anasının yurdudur bura. Aləm şah bəyim. Kəhliyotlar da yaxşı çiçəkləyiblər. Çaşır tapa bilməsək dönək kəhliyotu yox. Heç belə naumid olmamışdım. Hələ bir dənəsində tapmadım. Ümidlərim azaldı. Ümid kəsilməsin. Gərək günəyə gedərdik. Çayın o tayındakı yamaçlara bax. Güllü, çiçəkli. İnəkləri ora aparmışdım. Bu dəfə fərqli marşrut seçmişdik. Mayayın 23-ü bu yamaçlarda çaşır yaxşı olmalıydı. Ancaq səhv planlaşdırmışıq. Baba, yağıntılı keçib, il ərəzəndir. Buranın çaşırları qaldı iyun ayına. Getdik, hansı yol seçsən? Arxa-arxaya getməməliyik ki, bir ərazini yaxşı axtaraq. Bir-birimizdən 50 metr məsafə ilə. İstən gedişən atdan set marşrutu. Sən hara getsin? Olmadı ki, biz siyam ekizi deyilik ki, dedim aralı gəzməliyik. Sən də mahnı oxursan ki, getmə məndən aralı, gönlüm səndən yaralı. Üşümürsən? Yox. Tamam, getdik.